Salam, Bakı şəhəri Xətay rayonu 24 saylı məktəbin fizika müəllimi Bağırova Aynurə. Heç termometrin necə işləməsi barədə fikirləşmisinizmi? Niyə isti havalarda termometrin içərisindəki maye qalxır, soyuq havalarda isə aşağı düşür? Başqa bir misal, nə üçün yayda elektrik xətləri sallanır, qışda isə əksinə tarım çəkilir? Başqa bir misal, yayda adətən futbol topunu qızmar günəş altında saxlamaq məsləhət deyil. Bir müddət sonra top boşalır. Niyə? Bugünkü dərsimizdə biz maddələrin istidən genişlənməsindən danışacağıq. Beləliklə, mövzumuz maddələrin istidən genişlənməsi. Fizika, təbiətdə baş verən hadisələrin baş vermə səbəbini, onların hansı qanunluqlarla baş verdiyini öyrənən bir elmdir. Bugünkü dərsimizdə də biz məhz bu maraqlı hadisələrin fiziki izahını verməyə çalışacağıq. Gəlin, belə bir təcrübə aparaq. Polad telin bir ucu taxta dayağa bərk edilir. Digər ucundan isə yüklər asılaraq blokdan aşırılır. Məftilin uzunluğunun dəyişməsini bloka yapışdırılmış kağız əqrəbin vəziyyəti ilə müəyyən etmək olar. Tel spirt lampası vasitəsilə qızdırıldıqda genişləndiyindən əqrəb sağa doğru vəziyyətini dəyişir. Əqrəbin dönməsinə səbəb polad məftilin genişlənərək uzunluğunun artmasıdır. Spirt lampası söndükdə isə telin soyuması nəticəsində əqrəb tədricən əvvəlki vəziyyətini alır. Təcrübədən belə bir nəticə çıxır. Bərk cisimlər qızdırıldıqda genişlənir, soyduqda isə sıxılır. Hadisə maddənin molekulə quruluşu baxımından belə izah olunur. Qızdırıldıqda bərk cismin atom və molekullarının sürəti artır. Atomlar öz tarazlıq vəziyyəti ətrafında daha sürətlə rəqsi hərəkət etdiyindən onlar arasındakı məsafə artır, maddə genişlənir. Görəsən, müxtəlif bərk maddələrin istidən genişlənməsi eynidirmi? Bunu yoxlamaq üçün təcrübəyə müraciət edək. Bir-birinə pərçimlənmiş eyni uzunluqlu dəmir və alüminium lövhələri spirt lampası vasitəsilə qızdıraq. Təcrübədə alüminium lövhənin dəmirə nəzərən daha çox əyildiyi müşahidə olunacaq. Bu, onu göstərir ki, alüminium lövhə dəmirə nəzərən daha çox genişlənir. Lövhələr soyudulanda isə onlar yenidən əvvəlki vəziyyətini alırlar. Təcrübədən belə nəticə çıxır. Bərk cisimlər qızdırıldıqda genişlənir, soyuduqda isə sıxılır. Müxtəlif bərk maddələr eyni qədər qızma zamanı eyni dərəcədə genişlənmir və soyuduqda isə eyni cür sıxılmır. Texnikada cisimlərin istidən genişlənməsi hadisəsi ciddi nəzərə alınır. Yay aylarında körpülər, dəmir yol reysləri istidən uzanır, qışda isə soyuqdan qısalır. Bu səbəbdən reyslər arasında uzanma, qısalma halları üçün boşluqlar saxlanılır. Metal konstruksiyalı körpülərin bir tərəfində həm boşluq saxlanılır, həm də alt hissəsində deyircəklər yerləşdirilir. Əgər bu boşluqlar olmasa, metalların istidən genişlənməsi körpüləri dağıdar, dəmir yol reyslərini isə əyər. Bərk cisimlərlə yanaşı, maye və qazlar da istidən genişlənir. İstidən molekulların hərəkət sürəti artır, molekullar bir-birindən uzaqlaşır deyə maddə genişlənir. Rəngli su doldurulmuş kolbanın ağzını ortasında nazik boru keçirilmiş tıxacla qapayaq. Bordakı maye sütununun hündürlüyünü şkalada qeyd edək. Kolbanın isti su olan qabın içərisinə qoyaq və bordakı maye sütununun səviyyəsini izləyək. Bordakı suyun səviyyəsinin müəyyən qədər qalxdığını görərik. Təcrübəni davam etdirək. Ölçüləri eyni olan 3 kolbanı müxtəlif mayelərlə, kerosin, spirt, su ilə elə dolduraq ki, kolbalarda mayelərin səviyyələri bərabər olsun. Kolbaları eyni zamanda içərisində isti su olan qaba salsaq, borularda mayelərin səviyyələrinin müxtəlif hündürlüyə qalxdığını görərik. Ən çox genişlənən maye spirt, ən az genişlənən isə sudur. Nəticə belədir. Müxtəlif mayelərin istidən genişlənməsi müxtəlifdir. Qazların istidən genişlənməsini müşahidə etmək üçün dilatometr adlanan cihazdan istifadə olunur. Dilatometr ağzı tıxacla qapanmış kolbadan ibarətdir.
Tıxacın ortasından düz bıçaq şəklində əyilmiş şüşə boru keçirilmişdir. Kolbanı qızdırsaq, üfüqü borudakı rəngli su damcısı sağa doğru yerini dəyişər. Kolbanı soyutduqda isə su damcısı sola hərəkət edir. Deməli, dilatometrdəki hava qızdırılarkən genişlənir. Təcrübəni müxtəlif qazlarla aparsaq, şüşə borudakı su damcısının eyni qədər sağa sürüşdüyünü görərik. Nəticə, bütün qazların istidən genişlənməsi eynidir. Dərsimizin əvvəlində səsləndirdiyim hadisələrin səbəbi aydın olur. İsti havalarda termometrin içərisindəki civə genişlənir deyə boru boyunca yuxarı qalxır. Soyuduqda isə sıxıldığı üçün aşağı inir. Yayda futbol topu günün altında qaldıqda içərisindəki hava qızır deyə tikiş yerlərindən kənara çıxır. Top boşalır. Yayda istidən elektrik xətləri uzanır deyə sallanır. Qışda isə sıxılır deyə yığılır. Bunlar kimi bir çox hadisələr maddələrin istidən genişlənməsi ilə əlaqədardır. Məsələn, yayda çənləri benzin, neft, kerosinlə tam doldurmurlar. Yayda avtomobil şininə digər vaxtlara nisbətən hava daha az doldurulur. İsti otaqda tarzən tarın simini tez-tez dartaraq onu kökləməli olur. Çünki istidən tarın simləri genişlənir. Beləliklə, bugünkü dərsimiz sona çatdı. Növbəti dərslərimizdə görüşənə dək.